Bir daha salamlar, değerli abituriyentler ve şagirdler. Tunç ve Dəmir dövrü mövzusuna ait testlerden 30'un izahını vermişdik. İndi isə 31-ci testdən sona qədər izahını verməyə çalışacağıq. Başlayaq testlerin izahına. 31-ci test. Erkən Tunç dövründə fiziki güc tələb edən xış əkinçiliyi, yaylaq maldarlığı metal işləmə yarandı. Kişi əməyinə tələbat artdı. Qadının cəmiyyətdə mövqeyi zəiflədi və kişilərin nüfuzu artmağa başlandı. Deməli, verilən proseslərin nəticəsində anaxaqanlığı suqit etdi. Deməli, burada elə doğru variant A variantıdır. Digər variantlara da baxaq. Ataxaqanlığı öz nüfuzunu itirdi. Xeyr, əksinə ataxaqanlığı yaranır. Qəblə yarandı. Qəblə istifaliyyət dövründə yaranmışdır. Daş işləmə sənətinin əsası qoyuldu. Daş işləmə sənəti Neolit dövründədir. İlk əkinçilik vərdişləri Mezolit dövründədir. Deməli, burada A variantıdır. Deməli, 31-də cavab ana xaqanlığı suqit etdi və ata xaqanlığı yarandı. 30-cu sualda da mahiyyətcə eyni tipli testlərdir. Deməli, 32-ci testə baxaq. 1. Sənətkarlığın, əkinçilik və maldarlığın deməli, sənətkarlığın, əkinçilik və maldarlığın inkişafı 2. Mübadilənin inkişafı verilənlər Azərbaycanda ibtidai icma quruluşun dövründə səbəbidir. Aha. Deməli, ox və kamanın ixtira edilməsinin xeyir, A variantı uyğun deyil. Ulizmanın dağılmasının, deməli, ulizmanın dağılması üst paleolit dövrdədir, bu da aid deyil. Qəblənin yaranması üst paleolit uyğun deyil. Ticarətin yaranmasının, baxaq, bəli, ticarətin yaranmasıdır. İndi baxaq, görək, ticarətin yaranmasına səbəb olan amillər nədir? Sənətkarlıq, əkinçilik və maldarlığın inkişafı, bütün bu sahələrin inkişafı nəticəsində də mübadilənin inkişafı. Mübadilənin də inkişafı ticarətin yaranmasına səbəb olur. Deməli, sənətkarlıq, əkinçilik və maldarlığın inkişafı nəticəsi nəyə gətirib çıxarır? Mübadilənin inkişafına. Mübadilənin inkişafı nəyə gətirib çıxarır? Ticarətin yaranmasına. Cavab D variantı. Deyə də baxaq, tayfanın yaranmasını bu da uyğun deyil. 32-də cavab D variantı. Növbəti test 33-cü test. 1. Güclü tayfaların, zəif tayfaların var dövlətinin mənimsəməsi, zəif tayfaların torpaqların ələ keçirilməsi verilənlər səbəbidir. Ticarətin yaranması bu mübadilədir. Qəblənin yaranması bu da uyğun deyil. Ulicmanın dağılması uyğun deyil. İlk tayfaların yaranmasının xeyir. İlk tayfa erkən Tunç dövründədir. Bu da uyğun deyil. İlk iri tayfa birliklərinin yaranmasının, bəli burada E variantı. Deməli, erkən Tunç dövründə ilk tayfalar yarandı, tayfa və yaxud da tayfalar yarandı. Orta Tunç dövründə də, belə deyək, güclü tayfalar, zəif tayfaların var dövlətlərini, torpaqlarını ələ keçirdilər və beləliklə də iri tayfa birlikləri yarandı. Cavab E variantı. 34-cü testə baxaq. Deməli, Azərbaycanda erkən Tunç və orta Tunç dövrlərinə aid ümumi cəhət, yəni oxşar cəhət, ayaqla hərəkətə gətirən dolu çarxından istifadə edilməsi bu son Tuncdur, erkən dəmir. Şəhər tipli ilkin yaşayış məskənlərinin yaranması erkəndə yox idi, ortada var idi. Boyalı qablar mədəniyyətin formalaşması orta Tunç, süni suvarma sisteminə istifadə edilməsi bəli D variantıdır. Çünki süni suvarma sistemi nə zaman yaranmışdı erkən Tunç dövründə? Növbəti dövrlərdə deməli var idi. Ata sitayiş edilməsi son Tunç erkən dəmir dövrü. 34 D variantı. 35-ci testdə baxaq. Ata xaqanlığı dövrünə aid deyil. Düzən ərazidə yaşayan əhalinin dağlıq zonalarda məskən salması erkən Tunç. Kollektiv dəfn etmə adətinin meydana gəlməsi bu da erkən Tunç. Köçmə yaylaq maldarlığın meydana gəlməsi bu da erkən Tunç. Toxu əkinçiliyin yaranması bu deməli Neolit dövrüdür. Tayfaların meydana gəlməsi erkən Tunç. Cavab 35-də D. 36-cı testə baxaq. Ataxaqanlığı dövrünə aid deyil. Deməli, düzən ərazidə yaşayan əhalinin dağıtay zonalarda məskən salması var. Ataxaqanlığı dövrü, yəni erkən Tunç dövründən başlayır, ibtidai icma qurumun sonlarına qədər, yəni. Yəni bu dövrdə erkən Tunç, orta Tunç, son Tunç dövründə baş vermiş hadisələri nəzərdə tutur, amma elə bir hadisə olmalı ki, bu ataxaqanlıq dövrünə aid olmamalıdır. A variantı aiddir. Birinci böyük ictimai əmək bölgüsü vardır. Ayaqla hərəkətə gətirən duruş çarxı vardır. Metaldan əmək alətən hazırlanmağa başlanması. Əgər deməli metaldan əmək alətən hazırlanması desəydi, bu uyğun olardı. Amma başlanması Eneolit dövrü, ataxaqanlıq dövrüdür. Üzümçülük və şirabçılıq orta Tunç dövrüdür. Bu da uyğundur. 36-da oldu D variantı.
37-ci test. Azərbaycanın eradan əvvəl 4-cü minilliyin 2-ci yarısı, 3-cü minin sonu tarixi üçün səciyyəvi idi. Yəni, bu erkən Tunc dövrünü nəzərdə tutur. Tox əkincinin yaranması uyğun deyil, bu neolit dövrüdür. Qadınların qəbilədə və məişət həyatında mühüm rol oynamağa başlaması üst paleolit. Əkincilikdə qoşqu heyvanlarının istifadə olunması, bəli, burada C variantı da erkən Tunc dövrü. İlk dəfə heyvanların əhəlləşdirilməsinə başlanması mezolit, sənətkarın əkincilikdən ayrılması. Bu da orta Tunc dövrü. C variantı uyğundur. 38-ci testə baxaq. Azərbaycanın eradan əvvəl 4-cü minin 2-ci yarısı, 3-cü minin sonu tarixinə aiddir. Yenə erkən Tunc dövrü nəzərdə tutur. Tacirlər qrupunun yaranması. Tacirlər qrupu son Tunc erkən dəmir. Qohum qəbilələrin tayfalarda birləşməsi bu erkən Tunc. İlk dövlətin meydana gəlməsi son Tunc erkən dəmir dövründən sonra meydana gəlib. Yəni ki, sinifli cəmiyyətlər yarandı. Ümumiyyətlə, iptalizma quruşu dağıldı. Təbii ki, dağılmasının səbəb olan amillər var idi. Sinifli cəmiyyət yarandı. Sonrası dövlətlər meydana gəldi. Ata Starşın meydana gəlməsi son Tunc erkən dəmir. İkinci, deməli, baxaq görək nəyi deyir. Burada nə isə səhv etdim mən. Baxaq, ikinci böyük ictimai bölgüsünün baş verməsi. Bu da orta Tunzdur. Burada B variantıdır. Qohum qəbilələrin tayfalarda birləşməsi. B variantıdır. Üzrə hesab edin. Ola bilsin ki, bunu səhv izah etdim. B variantı. Qohum qəbilələrin tayfalarda birləşməsi. Bəli, üst paleolitdə yaranan qəbilə erkən Tunc dövrünə qədər davam etdi. Və üst erkən Tunc dövründə qəbilələr birləşdir, tayfaya yaratdılar. Deməli, erkən Tunc dövrü üçün cavab 38-də B variantıdır. 39-cu testə baxaq. Azərbaycanda erkən Tunc dövrünə aid xüsusi ibadət evlərinin tikildiyi rayonları müəyyən edin. Biz rayonların arasını xəritədə müəyyən etməliyik. Hər bir şagird, hər bir abituriyent, qəbul hazırlaşanlar xəritələri əzbər bilməlidir. İstər Azərbaycan tarixin və istərsə dünya tarixin. Həmişə minimum 1, maksimum 2 sual qəbulda istifadə olunur. Baxaq. Erkən Tunc dövrünə aid xüsusi ibadət evləri: Xaçmazda Sərkərtəpə, Qazaqda Baba Dərviş, Naxçıvanda Kültəpə. İndi biz o əraziləri tapaq. Qazaqda Baba Dərviş 1. 4 Kəlbəcər arası da uyğun deyil. 5 Qusar arası da uyğun deyil. Deməli, Xaçmaz 3 ərazisi. 1-3. 2 də Beyləqan arasıdır. Uyğun deyil. Deməli, burada cavab nə olacaq? Deməli, 1-3 cavab 1-3. Deməli, Naxçıvanı göstərməyib. Cavab 1-3. 40-cı testə baxaq. Deməli, Azərbaycanda orta Tunc dövrü üçün səciyyəvidir. Dulusçuluğun meydana gəlməsi nealit, 2-ci ictimai əmək bölgüsünün baş verməsi 2, bağçılıq, bostancılıq, üzümçülük, şərabçılıq 3, köçmə yaylaq maldarlığı erkən Tunc cavab olacaq 2-3. 41-ci testə baxaq. Tunc dövrünə aiddir. Yəni, Tunc dövr burada erkən, orta, son Tunc dövrlərini də nəzərdə tuta bilər. Yeni təsərrüfat sahələrinin yaranması 1, çünki bağçılıq, bostancılıq, üzümçülük, şərabçılıq orta Tunc dövründədir. Ovçuluğun əsas peşəyə çevrilməsi. Bu, ovçuluğun əsas peşəyə bu paleolit dövründəndir. Əmək məhsuldarlığının artması. Bəli, belə deyək də, əmək alətləri təkmilləşdi, məhsuldarlıq da təbii ki artdı. Çünki erkən Tunc dövründə xuş əkinçi yaranmışdı, bu da məhsuldarın artmasına səbəb olmuşdu. Maldarlığın yeni sahəsi köçmə maldarlığının yaranması 4. İbtidai əkinçiliyin mezolit dövrü cavab 1, 3, 4. Növbəti 42-ci testə baxaq. Azərbaycanda erkən Tunc dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Sası qabla istehsalına başlanması neolit, kurqan tipli qəbirlərin meydana gəlməsi 2, Əkinçi və maldarlığın bir-birindən ayrılması 3. İlk şəhər məskənlərinin yaranması orta Tunc. Daşların cəlamı susunun sənilməsi bu da neolit dövrü. Cavab 2-3. Keçirik 43-cü testi. Azərbaycanda orta Tunc dövrünə aid olan xüsusiyyətləri müəyyən edin. Ataq xaqanlığın yaranması erkən Tunc. 3-cü ictimai əmək bölgüsü son Tunc. Boyalı qablar mədəniyyəti 3. İlkin şəhər məskənləri 4. Toxa ikinci xüsusiyyətləri erkən Tunc. Deməli cavab 3-4. Növbəti 44-cü testdə baxaq. Tunc dövrünə aid səbəb-nəticə əlaqələrini müəyyən edin. Səbəb: Kişi əməyinə tələbatın artması, qadın cəmiyyətdə mövqeyinin zəifləməsi. Bəli, erkən Tunc cavab 1. Sonra baxaq. İkinci ictimai əmək bölgüsü. Ticarətin müstəqil sahəyə çevrilməsi. Xeyr, ticarət 3-cü ictimai əmək bölgüsüdür. Çünki deyir ki, sənətkarın içərisindən sənətkar tacirlər qrupu ayrıldı. Tacirlər də sırf nə idi? Əşinə məşğul olurdu ticarətlə. Deməli, İki səhvdir. İkinci ictimai əmək bölgüsündə sənətkarlıq müstəqil sahəyə çevrildi.
Şuşa kəndçinin yaranması, Toxa kəndçinin daha da geniş yaranması. Xeyr, Toxa kəndçiliyi daha cəmiyyətdə rol oynamırdı. Yəni, əsasən əmək alətləri əkinçilikdə xırçadan istifadə olunurdu. Qəbilələrin birləşməsi, tayfaların meydana gəlməsi. Bəli, cavab 2-4-də kənd təsərrüfatı üçün xarakterikdir. 44-də, daha doğrusu 1-4, çox üzr istəyirəm. 1-4. Növbəti 45-ci testə baxaq. İbtidai icma quruluşuna aid səbəb-nəticə əlaqələrini müəyyən edin. Birinci, ictimai əmək bölgüsünün baş verməsi, tacizə qrupun yaranması səhv. Kişilərin cəmiyyətdən nüfuzunun yüksəlməsi, ataxalqanlığın meydana gəlməsi 2. Bağçılıq və bostancılığın yaranması, əkinçiliyin maldarlıqdan ayrılması. Bağçılıq və bostancılıq orta tuncudur, əkinçiliyin və maldarlığın bir-birinə ayrılması erkən tuncudur. Əmək alətlərinin təkmilləşdirilməsi, məhsuldarlığın artması doğru, erkən tuncuda xış əkinçiliyi. Xış əkinçiliyin yaranması, ikinci ictimai əmək bölgüsünün baş verməsi səhvdir. 2-4 cavab, 2-4. Növbəti 46-cı test. Eradan əvvəl 14-7-ci əsrlərdə Azərbaycan üçün səciyyəvi olan cəhətləri müəyyən edən bu son tuncu erkən dəmir dövrünə aid hadisələr seçəcək. Çünki 14-7-ci əsrləri son tuncu erkən dəmir dövrü əhatə edir. 7-ci əsrdən də etibarən dəmirdən geniş istifadə edilməyə başlanmışdı. Baxaq, mezolit dövrü kimi xarakterizə edilməsi. Xeyr, mezolit dövrü eradan əvvəl 14-8-ci minillikləri əhatə edir. Bu isə əsrləri. Ox və kamanın ixtirası nəticəsində ovçuluğun əsas peşəyə çevrilməsi mezolitdir. Dəmirdən əmək alətlərinin hazırlanması 3. Süni suvarmanın mövcud olması, bəli, erkən tunc dövründə süni suvarma yaranmışdı, son tunc dövründə də istifadə olunurdu. Hətta orta tuncda da təbii ki. Siklopik tikirlərin mövcud olması, bəli, son tunc erkən dəmir dövründə var idi. 3, 4, 5. Növbəti, 47-ci test. Azərbaycanın eradan əvvəl 14-7-ci əsrlərini əhatə edən dövr üçün bu da son tunc erkən dəmir dövrünü nəzərdə tutur. Dulusçuğun mühür tutması, bəli, hətta ayaqla hərəkətə gətirilən duluz çarxına istifadə olunurdu. Yəni, onun nəticəsində duluzçuluq da təsərrüfatda mühüm yer tuturdu. Deməli, bir, heyvanların əhəlləşdirməsində başlanması mezolit. Dəmirdən salan silahların hazırlanması 3. Orta daş dövrü kimi xarakterizə edilməsi. Xeyr, orta daş dövrü mezolit dövrü səhvdir. Ön Asiya və yaxın şərq ölkələrlə su yolları vasitəsilə ticarət əlaqələrinin yaranması. Bəli, 1, 3, 5 cavab budur. 48-ci test. Azərbaycanda ana xaqanlığı və ata xaqanlığı dövrünə aid ümumi cəhət. Oxşar cəhətlər. Əhalinin duluzçuluqla məşğul olması. Bəli, deməli, neolit dövründə duluzçuluq yarandı ana xaqanlığı dövrüdür. Ata xaqanlığı dövründə də duluzçuluq var idi. 1. Şunlama zamanı qoşqu heyvanlarından istifadə. Bu, erkən tuncda da ata xaqanlığı, ana xaqanlığı dövründə yox idi. 2. Uyğun deyil. Ata xaqanlığın ana xaqanlığından fərqləndirir. Əkinçilik və maldarlığın geniş yayılması. Bəli, əkinçilik və maldarlıq neolit dövründə əkinçilik və maldarlıq var idi, yəni ana xaqanlıq dövründə, ata xaqanlıq dövründə də var idi. 2-3. Əmlak və sosial bərabərsizliyin mövcud olması bu tunç dövründən başladı, yəni ata xaqanlıq dövrünə aid durğun gəlmir. Süni suvarma da erkən tunç dövründən sonradır. Ana xaqanlıq dövründə yox idi. Cavab olacaq 1-3. Növbəti 49-cu test. Baxaq 49-a görək nəyi nəzərdə tutur. Azərbaycanın erkən və orta tunç dövrlərinə aid ümumi cəhətlər. İctimai əmək bölgüsünün baş verməsi. Bəli, 1. 1-ci və 2-ci ictimai əmək bölgüləri müvafiq olaraq erkən və orta tunç dövrlərində baş vermişdir. Şəhər tipli yaşayış məskənləri orta tunç. Metaldan əmək alətlərinin hazırlanması, yəni tuncdan erkən ortada var, sonda da var təbii. Siklopik qalalar son tunç. Təsərrüfat əməkdə daş alətlər yox idi. Cavab 1. Düzdür, var idi, amma əsas yer tutmaq, üstün yer tutmaq söhbəti ola bilməz. Əgər desəydi, təsərrüfatın məişət daş alətlərdən istifadə bəlkə də götürmək olardı. Amma yenə də bu cavab doğru deyil. Cavab 1-3. Keçirik 50-ci testdə. Azərbaycanda ana xaqanlığının mövcudluğu dövründən fərq olaraq ata xaqanlığı dövründə. Baxaq, metaldan əmək alətlər hər iki dövrdə. Ana xaqanlığında mis, ata xaqanlığında tunç. Əhali duluzçuluqla məşğul olurdu. 2. Çünki neolit dövründə duluzçuluq artıq mövcud idi, sonrakı dövrlərdə də davam elədi. Üzümçülük, bağçılıq, bostancılıq bu orta tuncda ata xaqanlığı dövrüdür. Üzr istəyirəm, bu 2-ni götürə bilmərik. 2-ni götürə bilmərik. Deməli, 1 dediyi ortaq cəhətdir. Əhali duluzçuluqla məşğul olmaq bu da ortaq cəhətdir. Deməli, tələsi oldu biraz. Deməli, metaldan əmək alətləri mis, neolit dövrü, ana xaqanlığı, tuncda ata xaqanlığı, tunc dövrü.
Deməli, bir ortaqdır, amma burada ata xaqanlığı dövrünü soruşur. Yəni, əhali dulusluqla, Neolitdə də var idi, digər dövrlərdə. Deməli, bu da ortaq cəhətdir. Üzümçülük, bağçılıq, bostançılıq, bəli, bu ata xaqanlığı dövründə Orta Tunçda var. 3. Əkinçilik maldarlıqdan ayrılmışdır. Bəli, bu da Erkən Tunçda 3-4. Toğuculuq məcud olmuşdur, bu da ortaq cəhətdir. Cavab 3-4. 51-ci testə baxaq. Azərbaycanda ana xaqanlığının mövcudluğu dövründən fərq olaraq ata xaqanlığı dövründə. Metaldan əmək alətləri az öncə izah elədik. Var. Kurqan tipli qəbirlər erkən Tunzda oldu, meydana gəldi. Ata xaqanlığı dövrünə aiddir. Əkinçilik və maldarlıq mövcud olmuşdur. Bu ortaqdır. Kollektiv dəfn etmə bu da erkən Tunz dövründən yarandı. Cavab 2-4. Yəni bu doğru cavabdır. Növbəti 52-ci test. Azərbaycan tarixinin əvvəlki dövrlərindən fərq olaraq erkən Tunzda İbtidai incəsənət yaranmışdı. İbtidai incəsənət Paleolit dövrünə gedib çıxır. Şərt 1 yaşayış məskənləri 2 Orta Tunç dövründə. Deməli, xüsusi ibadətgahlar, bəli, 3. Toxa əkinçinin xışəsinə əvəz olunmuşdur. Deməli, hə, erkən Tunzu deyir burada. Deməli, 1 uyğun deyil, 2 Orta Tunçdur. 3 uyğundur, toxa əkinçinin xışəsi ilə 3-4 çaşdırıcı testi. Yəni, burada diqqətli olmaq lazımdır. Cavab 3-4. 53-cü testə baxaq. Deməli, İbtidaizmə quruluşunun digər dövrlərindən fərqli olaraq Orta Tunçda şəhər tipli iri yaşayış məskənləri yaradılmışdır. 1. Tayfalar böyük tayfa ittifaqlarında 2. Ata Stay şahini Son Tunç, Siklopikalar Son Tunç. Cavab 1-2. Növbəti 54-cü testə baxaq. Ata xaqanlığı dövrü üçün səciyyəvi olmayan əlamətləri müəyyən edin. Deməli, Tunç alətlərdən istifadə. Bu olmayan deyir. Bax, burada diqqət nəsində bunu jirni ilə kursiv olaraq verilməlidir ki, şagirdlər onu asan seçə bilsinlər. Tunç alətlərdən istifadə edilməsi. Bu var. İstehsal təsərrüfatına keçidin əsasın qoyulması. Mezolit 2. İlk dəfə qan qohumlaşan insan birliyin ana xaqanlığı 3. Əkinçilikdə qoşqu heyvanlarından var. Tunç şərabçı meydan gəlməsi. Bu da Tunçdur. Yəni ata xaqanlığı dövrünə aiddir. Deməli, 2, 3, ana xaqanlığın dövrünə aiddir. 2, 3. Hələ 5-ci testə baxaq. Azərbaycanda ibtidaizmə quruluşuna aid olan hadisənin xronoloji acığını müəyyən edin. Siklopik tikicilər erkən sontunç, qədim insanların ilk dəfə oddan istifadə etməsi 6 paleolit, dərişləmənin yaranması neolit, tox və kəman mezolit. Deməli, burada olacaq 1-ci, 2, sonra, yəni 6 paleolit. Sonra 4 mezolit, sonra neolit və nəhayət son tunç. 2, 4, 3, 1. 56-cı testə baxaq. Azərbaycanda ibtidaizmə quruluşuna aid olan hadisənin xronoloji acığını müəyyən edin. Əkinçilik vərdişlərinin yaranması mezolit dövrü. Əhalinin oturaq həyata keçməsi neolit dövrü. Ata Stay şahinin meydana gəlməsi son tunç erkən, təsərrüfatda kişilərin rolun artmağa başlanması erkən tunç. Deməli, mezolit 1, 2 neolit, 3, daha doğrusu 4 erkən tunç, 3 son tunç. 1, 2, 4, 3. 57-ci testə baxaq. Xronoloji arıcılığı müəyyən edin. Sənətkarlığın başqa istehsal sahələrindən ayrılması orta tunç. Ev heyvanlarının əhəlləşdirməsinin başa çatması neolit. Ata Stay şahinin meydana gəlməsi erkən tunç. Sası qabların istehsalına başlanması neolit. Deməli, cavab olacaq 1-ci. 3, 2 daha doğrusu, yox, paleolit, mezolit, neolit, enolit. Neolit 4, enolit 2, 1 orta tunç, 3 də son tunç. 4, 2, 1, 3. 58-ci testə baxaq. Xronoloji arıcılığı müəyyən edin. Ana xaqanlığın yaranması, üst paleolit, ilkin şəhər mərkəzinin yaranması, orta tunç, köçmə maldarın erkən tunç. 1, 3, 2. Cavab olacaq bu. 1, 3, 2. 59-cu test. Xronoloji arıcılığı müəyyən edin. Sənətkarlar içərisindən tacirlər qrupunun ayrılması. Son tunç erkən dəmir. Dini ayinlərin icrası üçün xüsusi ibadət evləri erkən tunç. Sənətkarlığın müstəqil sahəyə çevrilməsi orta tunç. Ev evanlarının demalar, kamsını həlləşdirməsinin başa çatması enolit dövrü. 4, 2, 3, 1. 4 də enolit, 2 də erkən tunç, 3 də orta tunç, 1 də son tunç.
Və nəhayət sonuncu test, 60-cı test. Erkən tunç dövrü, orta tunç dövrü, son tunç. Tacirlər qrupun meydana gəlməsi. Son tunç, deməli A3-ə gedir. İlkin şəhər mərkəzinin yaranması orta tunç B. Əhalinin oturaq həyata keçməsi neolit dövrüdür, bu uyğun gəlmir. Ata xaqanlığı meydana gəlməsi D. Erkən tunç. İstehsal təsərrüfatına keçən əsasın qoyulması, bu da mezolit. Deməli, 1-ə B, 1-ə D, 2-ə B, 3-ə deməli, A variantı. C ilə D variantı uyğun deyil. Biri neolitə, digər isə E variantı isə mezolitə aiddir. Bu qədər. Hər bir kəsə uğurlar arzu edirəm.